Xankəndidə ərzaq qıtlığı yaranmağa başlayıb. Azadlıq Radiosunun erməni xidməti yazır ki, şəhər sakinləri dükanlardan qənaətlə alış-veriş edirlər ki, vitrinlər tam boşalmasın. Diyan adlı sakin deyir ki, apteklərdən çox çətinliklə uşaq bezi tapa bilib. Onun sözlərinə görə son günlər dərman və ərzaq məhsullarının azaldığı hiss olunur. Apteklərdə dərman və digər məhsullar günbə-gün yox, saatba-saat tükənir. Bu səhər 10 apteka getdim, yalnız birində uşaq bezi tapa bildim. Amma dedilər ki, sabah olacaq, satışı az çıxarıblar ki, hamıya çatsın. Amma apteklərdə zəruri dərman məhsulları demək olar ki, qalmayıb. Qida sarıdan da ciddi problem yaranıb. Məsələn, uşaq çayları və digər məhsullar artıq tükənir. 1-2 kilogramdan artıq un satmırlar. Ambarlar demək olar ki, boşdur. Yeniləməyə çalışsalar da bu çox uzun sürməyəcək. Özünü Qarabağdakı qondarma erməni rejiminin dövlət naziri adlandıran Rubin Vardanyansa sakinləri kartla alış-veriş etməyə çağırıb. Deyir ki, nağd pul problemi yaranıb. Amma Diana Sarkisyan deyir ki, Xankəndində kartla ödəniş qəbul edən mağazalar çox azdır. Burada alış-veriş demək olar ki, əsasən nağd pulla aparılır. Deyir ki, artıq bankomatların da qarşısında növbələr görünür. Azadlıq Radiosunun erməni xidməti yerli nümayəndələrə istinadla son günlər vacib məhsulların qiymətlərində də artım müşahidə olunduğunu yazır. Məlumatda deyilir ki, hətta dərman vasitələrinin də baha qiymətə satışı qeydə alınıb və müəyyən insanlar yaranmış vəziyyətdən istifadə etməyə çalışırlar. Martik çet qadarıyan bardaqlar, diskamarın portunun sistemin İnsanlar öz vəzifələrini layiqincə yerinə yetirmirlər və müxtəlif yollarla qanunlara tabi olmamağa çalışırlar. Onlar nəinki qanunla cəzalandırılacaq, benzin satmağa, apteklərdə qiymət qaldırmağa cəhd edən adamların hətta adlarını belə açıqlayacaq. Bu rüsvayçılıqdır. Diana deyir ki, qazı bərpa etsələr də təzyiqi aşağıdır, elektrik enerjisi də zəifdir, həmsinin telefon və internet əlaqəsində problem var. Digər şəhər sakini İnna Nasibyan da bazar və apteklərdə qıtlıq yarandığını, işığa qənaət etdiklərini deyir. Kök çoxdur və kartof yoxdur. Bugün bizə kök lazım idi. İki qonşumla şəhəri gəzdik, amma tapa bilmədik. Işıq var, amma bircə lampanı yandırırıq. Onlar qazı, suyu kəsmək istəyirlər. Amma biz qadınlar bütün əziyyətlərə su daşımaq və odun kəsməyə belə hazırıq. Qeyd edək ki, bir qrup azərbaycanlı dekabrın 12-sindən Xankəndi ilə Ermənistanı birləşdirən magistral yolun Şuşanın ətrafından keçən hissəsində etiraz aksiyası keçirdiklərinə görə yolda hərəkət dayanıb. Aksiyacılar bunun səbəbini Qarabağda, Rusiya sülh məramlarının nəzarətində olan ərazidəki mədənlərdə qanunsuz qazma işləri aparılması və ekoloji risklər yaranması ilə izah edirlər. Amma fəallar və Azərbaycan hakimiyyəti yolun humanitar yüklər və bu kimi digər məqsədlər üçün açıq olduğunu deyirlər. Azərbaycan İctimai Televiziya proqramının bu arada verdiyi məlumata görə dekabrın 19-da Beynəlxalq Qırmızı Xaç Komitəsinin müşayiəti ilə təcili tibbi yardım maşını ilə Xankəndidən Yerevana xəstə aparılıb. Roma papası Fransisk bu arada bəyanat yayaraq regionda yaranmış humanitar vəziyyətdən narahatlıq bildirib və tərəfləri problemi sülh yolu ilə həll etməyə çağırıb. Azərbaycanın Xarici İşlər Nazirliyi isə hələ bundan əvvəl bəyan edib ki, yol mülkü təyinatlı nəqliyyat vasitələri üçün açıqdır və Azərbaycan tərəfi Qarabağdakı bütün erməni sakinlərin humanitar ehtiyaclarını qarşılamağa hazırdır və Ermənistan tərəfinin iddialarının heç bir əsası yoxdur.